Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala khayr halkihi Muhammedin ve alihi ve ashabihi ecmain. Hürmetli dinleyiciler, hürmetli dindarlar, aziz kardeşlerim, bacılarım, mübarek günlerin ilk günlerinin ərəfəsindeyik ve Qafqaz Müslümanlar İdarəsinin rəhbərliyinin tapşırığı ilə YouTube televiziyası kanalının ilk verilişini hazırlanır ve sizlere təqdim olunmak üzeredir. Buna göre de ben o kollektivi təbrik ederdim. Öz teşekkürlerimi çatdırardım ki, dindarlarımıza bu sahede eşitmek isteyen, öğrenmek isteyenlere müəyyən qədər xidmət göstərirlər. Buna göre o zəhmətlərinə göre onlara teşekkür ederim. Allah Teala əvəzini versin inşallah. Allah mübarək eləsin, deyirəm ki, bu kanalımız inşallah daimi işləyə bilsin. Çox sağ olun.